Azərbaycanın Şanxay Əməkdaşlıq Təşkilatına üzv dövlətlərlə də yüksək səviyyəli tərəfli münasibətlər qurması təşkilatla əməkdaşlığın genişləndirilməsinə zəmin yaradır. Bu, Azərbaycanın regional güc kimi dəstək qazanmasını da şərtləndirir. Şanxay Əməkdaşlıq Təşkilatı ilə əməkdaşlıq Azərbaycanın beynəlxalq səviyyədə səsinin eşidilməsi, mövqeyinin çatdırılması baxımından vacib bir platformadır. Azərbaycan Prezidenti artıq ikinci dəfədir ki, Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin zirvə toplantısına dəvət olunur. Prezident İlham Əliyevin zirvə görüşlərində iştirakı və etdiyi çıxışlar ölkəmizlə bağlı ən mühüm məsələlərin, prioritetlərin qlobal səviyyədə geniş ictimaiyyətə çatdırılmasını təmin edir. Bütün bunlar Azərbaycanın xarici siyasətinin uğurlu, çoxtərəfli və ikitərəfli diplomatiyasının təzahürüdür. Ekspertlərin fikrincə, Azərbaycanla təşkilat arasında əlaqələri daha da genişləndirmək imkanları var. Azərbaycanla Şanxay Əməkdaşlıq Təşkilatı arasında uzun illərdir davam edən əməkdaşlıq bir sıra sahələri əhatə edir. Burada terrorizm, ekstremizm və separatizm ilə mübarizə, regional təhlükəsizliyin və sabitliyin təminatı da xüsusi yer alır. Ekspertlərin fikrincə, dünyada baş verən geosiyasi proseslər fonunda Azərbaycan qarşılıqlı faydaya əsaslanan əlaqələri təşviq edir. Ölkəmizin Astanadakı sammitdə iştirakı isə Azərbaycanın uğurlu xarici siyasətinin daha bir təzahürüdür. Bu, ölkəmizə və dövlət başçısına olan inanma, etimadı bir daha biruzə verir. Azərbaycan öz ərazi bütövlüyünü və suverenliyini təmin etdikdən sonra ölkəmiz haqqında rəy müsbətdir, ölkəmizə maraq böyükdür və Orta Dəhliz, Zəngəzur Dəhlizi müstəvisində əməkdaşlıq üçün geniş imkanlar mövcuddur. Azərbaycanla təşkilat arasında münasibətlər ölkəmizin regional güc kimi dəstək qazanmasını da şərtləndirən amillərdəndir. Bu, Azərbaycanın beynəlxalq səviyyədə səsinin eşidilməsi, mövqeyinin çatdırılması baxımından da vacib bir platformadır. Azərbaycan həm də çox geniş imkanlar qazanır. Regiondakı reallıqların daha geniş şəkildə ifadə olunması, bölgəyə sərmayə cəlb olunması, digər tərəfdən siyasi təhlükəsizlik, nöqteyi nəzərdən bütün çağırışlara cavab vermək bugün öz aktuallığı ilə seçilir. Şanxay Əməkdaşlıq Təşkilatı ilə Azərbaycan arasında əlaqələri daha da genişləndirmək imkanları mövcuddur. Heydər Əliyev Fondu da təşkilatla əməkdaşlığın gücləndirilməsinə mühüm töhfələr verir. Ölkəmizin bu il COP29 kimi ən nüfuzlu tədbirə ev sahibliyi etməsini nəzərə alsaq, Prezident İlham Əliyevin sammitdəki iştirakı mühüm əhəmiyyət kəsb edir. Bu zirvə Azərbaycanın COP29 ilə bağlı mesajlarının sözü gedən mötəbər platforma vasitəsilə bir daha dünyaya çatdırılması və bu istiqamətdə səmərəli müzakirələrin aparılması baxımından da mühüm məna daşıyır. Nəticə itibarilə Azərbaycanın Şanxay Əməkdaşlıq Təşkilatı sammitində iştirakı ölkəmiz üçün əlavə müsbət dividentlər də qazandıracaq. Ülkər Əliyev və Vüqar Bektaş, ATV Xəbər.